Əhaliyə xəbərdarlıq. 22 aprel 2025-ci il tarixində yer kürəsində G1, G2 səviyyəli maqnit qasırğaları gözlənilir. Phobos hava mərkəzinin aparıcı mütəxəssisi Mixail Leos bildirib ki, 22 aprel axşam saatlarında yer kürəsində zəif və orta səviyyəli maqnit qasırğaları baş verəcək. Bu hadisə Günəşdə yaranan böyük koronal dəlikdən çıxan sürətli və sıx günəş küləklərinin yerə çatması nəticəsində baş verəcək. Leos qeyd edib ki, bu maqnit qasırğaları 22 aprel axşamı başlayacaq və 24 aprelədək davam edəcək. Bu müddət ərzində geomaqnit sahəsində dəyişikliklər müşahidə olunacaq. Maqnit qasırğaları zamanı meteohəssas insanlar baş ağrısı, təzyiqin dəyişməsi, yorğunluq və yuxusuzluq kimi simptomlar hiss edə bilərlər. Bu səbəbdən belə günlərdə su qəbulunu artırmaq, istirahətə daha çox vaxt ayırmaq və stressdən uzaq durmaq tövsiyə olunur.